Salyanda heyvanların cins tərkibini yaxşılaşdırmaq üçün lazımi tədbirlər görülür. Bu məqsədlə rayonun heyvandarlıq təsərrüfatlarına xaricdən ətli, südlü cins inəklər gətirilir. Bundan başqa heyvanlardan əldə olunan ət və südün məhsuldarlığının yüksək olması üçün rayonda müvafiq tədbirlər də davam etdirilir. Salyanın Daykənd kəndində yaşayan Əziz Əzizov öz fərdi təsərrüfatında ötən il heyvandarlıq ferması yaradıb. 1 hektarlıq torpaq sahəsində ilkin olaraq tövlə tikdirib. Tikinti başa çatdıqdan sonra 20 baş ətli və südlü istiqamətində xaricdən gətirilmiş cins düyələr alıb. Bu günlərdə isə Almaniyadan daha 30 baş iri buynuzlu cins heyvan təsərrüfata gətirib. İşçi isə gətirdik. Bu 100 başlıq bu tövlə dolub. Bundan o tərəfdəki də tövləmiz hazırdır. 2 dəyə də tövlə tikmək fikrimiz var. Birini kökəltmək üçün, birini kəsim üçün. Həm çəki, həm süd baxımından yerli inəklərdən fərqlənən cins heyvanlar yerli şəraitə uyğunlaşdırılıb. Həmin heyvanlara daim baytar həkimlər tərəfindən nəzarət olunur. Hələlik cins heyvanların saxlanılmasında çətinlik yaranmayıb. Hazırda 100 baş olan cins düyələrin 30 başı ətli, 70 başı isə südlü istiqamətindədir. Təsərrüfat sahibi bildirir ki, heyvanların saxlanılmasında hər hansı bir problem yaranmazsa, gələcəkdə xarici ölkələrdən daha 100 baş cins inək almaq fikrindədir. Aytən Sakitqızı, Vüqar Məlikov, Salyan.